Üzüm gülüb sevinsem de a dostlar, ürəyimdə bir dünyalıq ağrı var. Xan kəndinin düşmənlərə qalmağı, sinəm üstə çəkir min dərd, yüz divar. Nigaranam bu bitməmiş davaya, xocalımız rahat qoymur, neyləyim? Öldürəcək valla fətən sevdası, kədərimi kimə at, söyləyim. Şəhidlərin ruhu qoymur yatmağa, o yerləri qarış-qarış gəz deyir. Baxanmaram gözü yaşlı anaya, Xocavəndi edəmməsəm mən seyir. Ağdərənin harayına, hayına, yetənməsək bağışlamaz dağları. Kənar durub unutmağa nə var ki, pay olmasın göy çəmən bağları. Mənafiqəm öz elimin oğluyam. Mənafiqəm öz elimin oğluyam. Gəssəm belə hər cahan, hər yan. Yaşamağın var mı deyim mənası? Bəxş etməsən vətən üçün bir canı. Bəxş etməsən vətən üçün bir canı.